Herkese salam. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin Evdə Qal kitab oxuşlarına mən də qatılıram. Mən Paşazadə Ayla Hacıbala qızı. İndi isə sizdə evdə qaldığım müddətdə oxuduğum Marafon qaçışının tarixi hekayəsini danışacağım. 4 ildən bir keçirilən beynəlxalq olimpiya oyunlarına daxil olan yüngül atletik yarışlardan biri də Marafon qaçışıdır. Bu yarış idman azərkeşləri tərəfindən çox sevilir. Ona görə də yüngül atletika üzrə yarışlar məhz marafon qaçışının keçirilməsi ilə bitir. Olimpiya yarışları ilk dəfə qədim Yunanistanda milattan çox-çox əvvəl keçirilmişdir. Müasir olimpiya oyunlarına o dövrdə keçirilən bir çox idman növləri də daxildir. Marafon qaçışının tarixi isə qədim Yunanistanla bağlı olsa da, o zaman belə bir idman növü olmamışdır. Marafon qaçışının yaranması çox maraqlı tarixi hadisə ilə bağlıdır. Böyük qüdrətə və gücə malik olan Əhəmənilər dövlətinin hökmdarı 1-ci Dar, Dara öz dövlətinin sərhədlərini genişləndirmək üçün bir sıra qonşu dövlətlərə hücum edildi. Onun Əhəmənilər dövlətinin tərkibinə qatmaq istədiyi ölkələrdən biri də Yunanistan idi. Milattan öncə 499-cu ildə 1-ci Dara Yunan torpaqlarına hücuma keçdi. Əhəmənilər ordusu bir sıra şəhərləri özünə tabe etdi. Nəhayət 1-ci Dara Daranın ordusu Yunanistanın Marafon şəhərinə yaxınlaşıb döyüşə hazırlaşmağa başladı. Bunu görən Afina şəhər başçısı öz ordusunu həmin yerə göndərdi. Yunanistanla İran arasında ən böyük döyüşlərdən biri sayılan marafon döyüşü eramızda əvvəl 490-cı il sentyabrın 12-sində baş verdi. Uzun çəkən döyüşdə Afinalılar qalib gəldi. Məşhur rəvayətə görə qələbədən sonra Afina döyüşçülərindən biri həm yerlilərinə qələbə xəbərini çatdırmaq üçün qaça-qaça doğma şəhərlərinə tərəf yollanır. Böyük döyüşçünün adı Fidipit idi. Fidipit marafon şəhərindən Afinaya qədər dayanmadan qaçır və şəhərə gelib çatan kimi sevinin Afinalılar, biz qalib gəldik deyərək ölür. Bununla o öz adını tarixə həkk edir. Afinalı döyüşçünün marafondan Afinaya qədər qaçması 1896-cı ildə Beynəlxalq Olimpiya Komitəsi tərəfindən yeni yarış növünü marafon qaçışının təsis olunmasına gətirib çıxardı. Məlumdur ki, Afina ilə marafon şəhərləri arasındakı məsafə təxminən 40 kilometrdir. Bəs nəyə görə müasir dövrdə marafon qaçışı zamanı idmançıya 42 kilometr 195 metr məsafəyə qət edirlər? 1896-cı ildə Afinada keçirilən ilk beynəlxalq olimpiya oyunlarında marafon atletləri məhz 40 kilometri, yəni vaxtı ilə Fidipin qət etdiyi məsafəyə qaçmışdılar. Lakin sonradan bu məsafə düz 6 dəfə dəyişdirilmişdi. Bu dəyişikliklər səbəb ilk növbədə olimpiya oyunlarının fərqli ölkələrdə keçirilməsi idi. Oyunlara ev sahibliyi edən ölkə özü lazım bildiyi məsafəni seçirdi. Bu rəqəm 40 km ilə 42 km 750 metr arasında dəyişildi. 1921-ci ildə Beynəlxalq Yüngül Atletika Federasiyası tərəfindən verilən qərara əsasən marafon qaçışı üçün məsafənin vahid standartı qəbul edildi. Həmin standart bu günə dək dəyişməz qalır. Bu marafon məsafənin də yaranma tarixi elə Afinalı Fidipin şücaəti haqqında rəvayətə qədər maraqlıdır. 1908-ci ildə London Olimpiyasında marafon qaçışının başlanğıc nöqtəsi olaraq Windsor sarayının önündə keçən küçə seçildi. Bu, kral ailəsinin yarışı saraydan izləyə bilməsi üçün idi. Kral ailəsinin bəzi üzvləri isə White City idman meydançasında onlar öz ayrılmış lojada olacaqdılar. Ona görə də qaçış həmin lojanın önündə bitməli idi.
Windsor Sarayı'ndan idman meydançasına kadar olan mesafe ölçüldükten məlum oldu ki, marafoncular 42 kilometre 195 metre mesafeyi kat etmelidirler. Həmin il marafonçuların qət etdiyi məsafə sonradan marafon qaçışının beynəlxalq standartına çevrildi. O vaxtdan bəri bu qayda yalnız bir dəfə 2004-cü ildə Afinada keçirilən Olimpiya oyunları zamanı pozulmuşdur. Adı tarixə düşmüş Afinalı döyüşçünün xatirəsinə hörmət əlaməti olaraq marafonçular 42 kilometr 195 metr deyil, 40 kilometre mesafeyi kat etmişler. Bəli uşaqlar, mən bu hekayeni çok sevdim ve çok maraqlı oxudum. Sizler de böyle maraqlı hekayeleri oxumağı tövsiye edirəm.